Ev alarkən və satarkən diqqət olunmalı məqamlar həddən artıq çoxdur. Əlbəttə ki, ən birinci həm alıcı, həm də satıcı belə deyək ki, bu prosesdə birinci olaraq obyektin, yəni alqı-satqı predmeti olan obyektin hüquqi sənədlərinin, yəni qanuni sənədlərinin mövcud qanunvericiliyinin tələblərinə uyğun olub-olmaması məsələsini aydınlaşdırmalıdır. Amma bütün bunlarla yanaşı, təbii ki, yəni alıcı ilə satıcının hər birinin öz belə deyək, hüquq və vəzifələri vardır. Alıcı əsasən alacağı evin qeydiyyatı ilə bağlı məsələləri belə deyək, aydınlaşdırmalı. Yəni, aldığı evdə alqı-satqı gününə qədər qeydiyyatda artıq heç kimin olmadığına əmin olmalı. Yəni, bunu təsdiq eləyən sənədlər ortada olmalı. Eyni zamanda biz forma 1 deyirik. Evin, yəni mənzilin, obyektin yüklülük sənədini dəqiq müəyyən etməli, təftiş etməli. Evin üzərində heç bir yüklülüyün olmadığına tam əmin olmalıdır. Yəni, girovda olmadığına əmin olmalıdır. Mənzil obyekt sahibinin, satıcının, belə deyək, əmlak sahibi olaraq başqa, yəni digər təşkilatlar qarşısında öhdəliyinin olmadığına əmin olmalı. Yalnız bundan sonra bu prosesdə belə deyək, iştirak etməli. Satıcı isə alıcının, yəni mənzil alan şəxsin, yəni təbii ki, notariusa qədərki prosesə qədər alıcının tam olaraq bu prosesə hazır olub-olmadığını dəqiqləşdirməlidir. Bəzən alıq-satqı prosesində belə məsələlər ortaya çıxır ki, alıcı ev almaq üçün behi verir, alıq-satqı prosesi həyata keçirilərkən notariusla müqavilə bağlanır və artıq pulun, yəni vəsaitin ödənilmə prosesində alıcı pulunun bir hissəsinin çatmadığını, bunu yaxın müddətə qədər ödəyəcəyini və s. belə söz verir, amma sonradan ortaya ciddi problemlər çıxır. Yəni, bu məsələlərə qarşı tərəflər hər ikisi tam əmin olmalıdır.